mazda. Şansa peşman olmam, toyum olacaq. Nə vaxtı dedim? Oktyabr. Necəsi? İndi məndə. Yaz demişdən. Baş üstə. Ha, etd. 4 ay sonra özünə toy edəcək də. Amma tələtdiyi əməl buna mane oldu. 29 yaşlı Bakı sakini Yusuf Səfərovu Xəzər polisi yaşadığı bina qəsəbəsində həyatında çatanaq yolu əkib beçirməkdə şübhəli bilərək saxlayıb. Polis onun mənzilinə baxış keçirərkən ordan yarım kiloqram qurutulmuş marixuana aşkar edərək götürüb. Plan işləmişdim, yorulmuşdum də axır, yəni panoxiya yox. Plan işləmişdim. On başqa yerə eləmək niyyətim yoxdu, özümcə istifadə edirdim. 2 ildir narkomaniya xəstəliyinə düşər olan Yusuf Səfərov barəsində Xəzər polisində narkotik maddələrin əkib-becərilməsi, saxlanılması və qəbulu maddəsi ilə cinayətçi başlanıb. Xəzər polisi bundan başqa sözü yədən qəsəbənin sütçülük saxfosunda Pərvin Cəbrailovanın mənzilindən 2230 manat və 400 dollar pul oğurlayan Bəhruz Hüseynovu da saxlayıb. Saxlanılan şəxs cinayəti gecə ev sahiblərinin yatdığı bir vaxtda törətdiyini deyir. Mən oğru deyiləm. İşi görmüşəm, çıxmışam evdən. Gedmişəm ev gəzmək adı ilə çox ismişəm həddindən artıq. Bir yəni, yerdə görmüşəm burada pəncərəsən şiqiyan görünür. Tullanmışam evə, şeytan azırmam. Girmişəm, qadın görmüşəm pul sayıb qız uşağı. Ya yəni, nə bilirəm, azım, azmışam, girmişəm evə gətirmişəm. Abşeron polisi isə yeni tikilərdən oğurluq etməkdə şübhəli bilinən Nizad Zülfiyevi tutub. Oğurluq barədə polisə məlumatı elə zərər çəkən Əyyub Əliyev verib. Yol gedərkən yolun qranında vaidi götürmüşəm. Sonra polis işinə yaxınlaşıb mənə tutdu. Nə var idi? Pis tayaq təmir. Oğurladığı materialları satmaqla 2000 manata yaxın pul əldə edən Nizad Zülfüyevin barəsində Abşeron polisində oğurluq maddəsi ilə cinayət işi başlanıb. Araşdırmalar davam edir. Masallıda da oğurluq fakti qeyd olunub. Rayonun Tatyanova kənd sakini Hacıbaba Mustafaevin 5 iri boynuzlu heyvanı oğurlanıb. Rayon polisi banbaşı kənd sakini Emin Zeynalovu şübhəli şəxs qismində saxlayıb. İlkin dindirmə zamanı törətdiyi əməli boynuna alan Emin Zeynalov oğurladığı malları tanışı Elnur Təhməzova satdığını bildirib.